Misralarım soy kökümün danışan dilidir. Şəmsiyyə xanım, xoş gəlmisiniz. Qərb Azərbaycanın hansı bölgəsindənsiniz? Mən Mustafayeva Şəmsiyyə Məmməd qızı Lori Pəmbək zonasında Hamamlı rayonunun Saral kəndində Ziyalı ailəsində doğulmuşam. Atam Mustafayev Məmməd həmin kənddə tarix müəllimi işləyib və uzun müddət öz elinə, obasına xidmət edən 45 il müəllimlik fəaliyyəti göstərən bir insandır. Anam evdar bir xanım olub. Anamın da özünə məxsus gözəl əl qabiliyyətləri olub. Və gələn qonaqları həmişə bizə tövsiyə eləyirdi. Gələn qonaqları elə qarşılayın ki, onlar gedəndə həmişə sizin haqqınızda xoş sözlərlə, xoş xəyallarla ayrılsın. Şəmsiyyə xanım, o dövrləri, vətənli dövrləri, sarallı dövrləri necə xatırlayırsınız? Ən çox hansı hadisələr, ən çox hansı məqamlar bax bu dəqiqədə sizi təsirləndirir və siz onun təsirindən çıxa bilmirsiniz? Mənim yadımda qalan bilirsinizmi nədir? Bizim armud ocağı var idi. Aha. O ocağa birinci dəfə təzə ailə quran ailələri birinci gəlini ora aparırdılar. Başına yığılan o qız gəlinlər gedəndə birinci ondan qabaq heç kim keçməməlidir. Gedirdilər, gəlin birinci ayağını o ocağa atırdı. Və gəlin üçün mütləq idi, biz qatlama pişirirdik, fəsəli pişirirdik, konfetlər, o zaman qalet deyirdik. Bütün piçenlərin hamısına qalet deyirdik. Lənlərlə yığırdılar və oradan ev boyu gəldikcə bütün kənd cəmaatına paylayırdı. Nə üçünsə o xatirələr mənim yaddaşımda həmişə çox yaxşı iz buraxır. Yəni, o ocağa da gedəndə biz həmişə xeyir tapardıq. Daşdan, yerdən daş götürürdük, xırda-daş və ocağın divarına belə itəliyirdik yavaşca. Əgər tuturdusa, niyyətin hasil olurdu. Tutmurdusa, haradasa bir balaca miskilli qalırdı. Yəni, bu cür mənim xəyallarımda qalın. Ən çox yadımda qalan bizim Duzlu bulağımız olub. Duzlu bulaq o qədər gözəl bir şəraitdə, o qədər gözəl idi ki, yuxularımda da həmişə onu görürəm və onlar haqqında mən danışıram. Və hərdən qəribsiyirəm də. Qəribsiyirəm, Saral yadıma düşür. Hərdən deyirəm ki, niyə qəribsədim yenə bu qədər? Yoxsa xəyalım Saralı mı gəzir? Mənim qəlbimə düşən bu kədər dönür o yerlərdən, ürəyim əlalı gəzir. Nalə qopdu neçə qızdan, qadından, biz də daddıq ayrılığın dadından. Heç çıxarmı o günlərin yadından? Ürəyim qubar ilər, məlalı gəzir. Duman gəldi, çubuqlunu bürüdü, fərman verildi, ellərimiz yeridi. Vətən həsrəti ilə canım çürüdü, xəyalım həmişə Saralı gəzir, Saralı gəzir. Saral deyəndə, baxın, Duzlu bulaqdan danışdınız, müəyyən yerlərdən danışdınız. Ən çox qəlbinizi titrədən hansı hadisədir, hansı yerdir, hansı bucağıdır? Ən çox xatirələrimdə yaşayan mənim, yəni o yerlər artıq viranə qalıbdı. Bilirsiniz, orada zəlzələ oldu və bütün elimiz, obamız hamısı dağıldı. Və həmişə mənim anam orada rəhmətə gedib və qəbri oradadır. O hissələri mən xatırlayıram və həmişə də heç vaxt xəyalımdan çıxmır. Bilirəm ki, nə vaxtsa biz o yerlərə dönəcəyik və birinci gedəcəyim yer armud ocağı və anamın qəbri üstü olacaq.
Anam həm də elə bil ki, bir növ tərbiyəçi idi. O həmişə bizə məsəl gətirirdi, deyirdi ki, ən çox da yadımda qalan, mənim atam müəllim işlədiyinə görə dərsdən biraz gec çıxırdı. Bir dəfə mən dərsdən gəldim acadan qaça-qaça gəldim, qazanın ağzını açdım, istədim çönkənin götürəm, özümə xörək qaydım. O belə həyəcanla qayıtdı. Atan hələ gəlməyib dərsdən, sən hara qazanın ağzını açırsan? O ömrü boyu mənim yadımda qaldı ki, evin kişisinə qadın o cür qiymət verirsə, istər-istəməz həmişə də o evdə o kişinin sözü keçər olur. Atam gəlməmiş bizim qazanın ağzı açılmırdı. Həmişə bizə məsləhət görürdü ki, əgər hər şeyin qaydasındadır, öz həyam, geyimin, heç nədən bir yerin pis döydə. Amma ki, gördün ki, uzaqdan bir kişi gəlir, o gələn kimi ya saçını düzəlt, ya belədən elə bir mimika elə ki, o hiss eləsin ki, sənin gəlişin onu narahat elədi. Və həmişə də bizə belə bir məsləhət görürdü. Deyirdi ki, kim olur olsun, evə gələn olsa, birinci növbədə dur ayağa, sonra otur. O ona hörmət əlamətidir. Yəni, anam həmişə bizə bax, bu cür məsləhətlər verirdi, bu cür bizi o cür tərbiyə eləyirdi. Bunu mənim anam mənə məsləhət görürdüsə, deməli, kənddə çox adam da bu minvalla öz uşaqlarını, öz ailələrini tərbiyə edirdilər. Və xeyirdə, şərdə həmişə bir olardıq. Kənddə birin toy olanda da heç kim bir-birini dəvət eləməzdi. Bir nəfər kimi o Dədə Qorquddakı kimi. Mən həmişə fikirləşirəm ki, bu Dədə Qorquddan qaynaqlanan bu epizodlar hardan qaynaqlanıb? Elə bizim bu gördüyümüz işlərlə. Hamı bir nəfər kimi gəlirdi, gecədən başlayırdı, kimi qab yuyurdu, kimi qazan asırdı, kimi evdə olan əskələri, ev sahibinə demək olar ki, heç bir əziyyət düşmürdü. Yas yerində də yenə həmçinin, bu onun başı yasa qarışırdısa da, bütün evin ən çətin işlərinin hamısını qonum, qonşu və kənd cəmaatı görürdü. Ən xoşuma gələn bizim o adətlərimizdir və indinin özündə də o adətlərimiz hələ də qorunub saxlanır. Mənə elə gəlir ki, misralarla deyilən sözlər daha çox təsir eləyir və mənim də danışmaqdan çox misralara daha çox yer verirəm və uşaqlıqdan bədahətən dediyim şeirlər daha çox öz təsirini göstərir, nəinki indi yazdığım yazılar. Bir dəfə orta məktəbdə ikən bir uşağa belə bir şeir yazmışdım. Duyuq salım eşit qardaş, asan gələn vardan qorun, közü genindən görmək olur, kül altındakı qordan qorun. Hər zərxalı bir xanədir, hər incə söz dürdanədir, mərdin işi mərdanədir, namərd quran tordan qorun. Qəfil qəza gəlsə mərdə, duyan ürək düşər dərdə, şahin bir an çaşan yerdə, macal tapan sardan qorun, macal tapan sardan qorun. Sar balıca quşcuğazdır, amma şahin isə quşların şahıdır da, o şahin bir an çaşanda sən ondan qorun. Mən bir dəfə bir səhv iş görmüşdüm. Deməli, dərsdə oxumuşam, həmən günü 5 almışam, səhərki günü oxumamışam, getmişəm. Onda o uşaqlar hamısı məni müəllimə satmışdı. Satmışdı və onda bu şeiri mən onun üçün yazmışdım. Belə xatirələrim də olur. Mənim bu gətirdiyim kitab Aşıqpəri Məclisində belə bir adət var ki, xanımlar Pərvanə Zəngəzurlunun təşəbbüsündən bəzi xanımlarımızın şeirləri çap olunur və yəni ona da mən öz minnətdarlığımı bildirirəm. Onun əməyi bizim üzərimizdə çox böyükdür. Və burada bir misra var. Mən istəyərdim onu da, yəni vətən həsrətli bir misradır.
Onu da oxuyan icazənizlə. Yalçın qayaların, səfalı dağların, güllü bulaqların, laləzər bağların, qayalar arasından süzülüb gələn o soyuq bulaqların həsrətindəyəm. Göç eylədi neçə dəfə karvanım, yadımdadır hər saatım, hər anım. Mən necə gizlədim, mən necə danım, o gözəl yurdumun həsrətindəyəm. Yəni, vətən həsrəti ömrümüzün axırına qədər bizlə gedəcək və bizi izləyəcək. Ta o vaxta kimi bu həsrətə son qoyulacaq ki, biz öz kəndimizə, öz yurdumuza qayıdacağıq. Və səhər tezdən duranda o qoyun quzunun mələşməsini, evlərdən çörək iyisinin gəlməsini, toyuqların qaqqıltısını, suların, şəlalələrin şırıltısını, çayların axıntısını görüb, onda şükürlər oxuyub, minnətdar olacaq və bizim prezidentimizə də həmişə öz minnətdar borcumuzu o zaman deyəcəyik. İnşallah ki, biz o torpaqlara ayaq basacağıq. İnşallah ki, biz oranın havasını ciyərlərimizə çəkəcəyik. Ora gedəndə ilk edəcəyiniz şey nə olacaq? Düşünmüsünüz bu barədə? Mənim ilk gedəcəyim, eləyəcəyim bir şey Armud ocağına gedib, anamın qəbrini ziyarət eləyəndən sonra birinci növbədə oraya gedən insanlarla ağıllı, başla fikirləşmək və burada öz yurdumuzu yenidən bərpa eləmək haqqında bir plan cızmaq. Bərpa eləsəniz, nədən başlayarsınız? Bərpa eləsəm aydın məsələdir. Mən özüm ədəbiyyatçıyam. Ona görə ömrümün 43 ilini mən kitabxanada, kitablar arasında keçirdiyim bir insan kimi, yəni bu kitablarla bağlı olacaq, cavan, gənc nəsillərə örnək olsun deyə kitabları təbliğ eləmək, onları o klubda yenidən kitabları yığıb bir kitabxana düzəltmək.